üstün qarlı bir gün küləb var güvəsi ilə əsirmiş. Nəhəng çınarlar, uçca sərvlər, salxım söyüdlər onun qarşısında dönə-dönə əylirdilər. Yalnız zərif, gözəl ətirli gül küləyə tabe olmurdu. Bunu görüb qəzeplənən külək daha hiddətlə əsməyə başlayır. Bütün bunlara baxmayaraq zərif gül öz məhəbbətini bülbülü gözləyir. Türəyin qəzəbi yerə göyə sığınırdı. Zərif otlardan tutmuş iri gövdəli ağaclara qədər ona baş əyirdi. Elə bu anda bülbül özünü yetirir. Gülgülün xarı onun sinəsinə -sinə sancılır. Bülbül ölür, amma gülə əyilməyə qoymur. Elə həmin vaxtdan özünün məhəbbət uğrunda fəda edən bülbülün adı xarı bülbül qalır. Sevgi, məhəbbət, qəhrəmanlıq rəmzinə çevrilən xarı bülbül həm də Qarabağın, Şuşanın gözəlliyinin simvoludur. Küləyə qalib gələn güllə bülbül düşmən vəhşiliklərinin qarşısında da vüqarla dayanır. Çox əmindir ki, gözəlliyi ilə heyran etdiyi vətən oğulları onları xilas etmək üçün mütləq gələcək. Cönümə görək, görüm kəndən sənə taze gül alım. Ay mənim gözəl qızım, bu gülü dükanmdan almaq mümkün olsaydı, nə dərdim var idi. Yox, təbii ki, bülbülüm, bəs harda var? Ey qızım, uzaqlarda, çox uzaqlarda. İllərdir qurumuş xarı bülbül canlanıb artıq. Vətən torpağı onu xilas etmək üçün gələn əskərin ayaq səslərini eşidir, nəfəsini duyur çox yaxından. Vətənin igidləri öz evində əsir qalan xarı bülbülü xilas etməyə tələsirlər. Sevginin, qəhrəmanlığın, Qarabağın özü qədər əziz olan bülbülü. Artıq az qalıb xarı bülbülə qovuşmağa. Qarabağda, Şuşada cıdır düzündə gözləyir bizi xarı bülbül. Burdan uzaqdan görünür sanki. Ona çatmaq hələ bu qədər yaxın olmamışdı. Onun gözəlliyinə yenə şeirlər yazılıb, mahnılar bəslənəcək. Evimizi, torpağımızı bəziyəcək yenə xarı bülbül. Bayrağımız sancılan torpağın ruzi bələkəti ilə canlanıb, ətrafa gözəllik saçacaq. Hüseynə Mustafaeva, A TV Səhər